Dövlət Təhlükəsizlik Xidmətində aparılan cinayət üzrə intensiv antiterror tədbirləri davam edir. Kanal 13 verdiyi məlumata görə 2017-ci il oktyabrın 27-sində radikal dini ekstremist cinayətkar birliyin üzvləri Suriya və İraq dövlətinin ərazilərində dini ekstremizm zəminində təlim və döyüşlərdə iştirak etmiş Azərbaycan Respublikasının vətəndaşları Əliyev Həzrət Əli Hüseynoğlu, Nəsrullayev Emin Rövşənoğlu, Dadaşov Elşad Hüseynoğlu və Eynalov Zahar Talıboğlu saxlanılaraq cinayət məsuliyyətinə cəlb ediblər. DTX Azərbaycan Respublikasında terror hazırlıq və cinayətkar birlikdə iştirak etmə faktları üzrə aparılan cinayət işi ilə bağlı istintaq siri ilə məhdudlaşmayan hissədə video audio materialları ictimaiyyətə təqdim edəcək.